Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Sabiq Milli Təhlükəsizlik Naziri Eldar Mahmudovun oğlu Anar Mahmudov və qızı Nərgiz Mahmudova barəsində məhkəmə iddiası qaldırılıb. Məhkəmə iddiası Bakı Kommersiya Məhkəməsinin hakimi Emin Əliyevin icraatına verilib. Qeyd edək ki, məhkəmə iddiasının hansı səbəbdən qaldırıldığı barədə məlumat verilməyib. İddianı qaldıran şəxs isə Ağarəhimov İlqar Ağarəhimovicdir. Məlumat üçün bildirək ki, Eldar Mahmudovun oğlu və eyni zamanda hazırda həbsdə olan Beynəlxalq Bankın keçmiş rəhbəri Cahangir Hacıyevin kürəkəni olan Anar Mahmudov böyük biznes şəbəkəsinə rəhbərlik edib. Londonda Anar Mahmudova məxsus bir neçə şirkət mövcud olub. Onun eyni zamanda Azərbaycanda, Lüksemburqda, İspanya və Türkiyədə şirkətləri var. Mahmudovun adı rəsmi sənədlərdə Diglas 1, Diglas 1 MMC və Kristal İnşaat MMC-nin təsisçisi həm də qanuni nümayəndəsi olaraq qeyd olunub. Eyni zamanda Anar Mahmudovun Kaspian Kristal Holdingin idarə heyətinin sədri olduğu da göstərilib. Adları qeyd olunan Kristal İnşaat MMC həmçinin Kristal Med MMC Kaspian Kristal Holdinglə eyni ünvanda yerləşib. Bundan başqa Eldar Mahmudovun oğlu Türkiyədə Deha Gömlek Üretim Sənayi və Ticaret Limited şirkətinin ortaqlarından biri olub. Həmçinin Anar Mahmudov, Sinalko Qayrimenkul və Danışmanlıq Hizmetleri Anonim şirkətinin idarə heyətinin sədri olub. Eyni zamanda o, İspanyada 4 şirkət, Lüksemburqda 2 şirkət yaradıb. Barəsində iddia qaldırılan Nərgiz Mahmudova isə Eldar Mahmudovun kiçik qızıdır. O, mərhum prezident Heydar Əliyevin qardaşının nəvəsi, Rasim Əliyevlə ailə həyatı qurub. Antinhisar və istehlak bazarına nəzarət xidmətinin nümayəndəsi Cavid Süleymanovun Trendyolun fəaliyyəti ilə bağlı açıqlamasını oxudum. Bu adam işdən qovulmalıdır. Çünki açıqlaması sübut edir ki, nə işlədiyi orqandan, nə onun səlahiyyətlərindən, ən vacibi isə nə də məntiqdən xəbəri var. Bunu iqtisadçı ekspert Natiq Cəfərli Facebook profilində Cavid Süleymanovun fikirlərini şərh edərkən yazıb. Antinhisar fəaliyyəti haqqında qanunda deyilir ki, bazarda hökmran mövqeydə olan şirkətlərlə məşğul olmalıdırlar. Qanunun 4-cü maddəsi hökmran mövqe. Təsərrüfat subyektinin öz iqtisadi potensialının üstünlüyünə əsaslanaraq rəqabətə həlledici təsir göstərməyə imkan verən və bununla da bazarın digər iştirakçılarının bazara daxil olmasını çətinləşdirən müstəsna vəziyyəti. Bazarda payı 35%-dən və ya qanunvericiliklə müəyyən olunmuş digər həddən çox olan təsərrüfat subyekti hökmran mövqeyi tutan hesab olunur. Cavid Süleymanov ilk öz işlədiyi orqan haqqında qanunu oxuyub öyrənməlidir. Trendyol bazarda hökmran mövqe tutan şirkət deyil. Klassik anlamda pərakəndə satışla məşğul olan şirkət də deyil. Yəni, Antinhisar Komitəsinin bu işlə əlaqəsi yoxdur. Hə, işsizlikdən əziyyət çəkirlərsə, getsinlər, məsələn, dərman bazarını yoxlasınlar. Bu bazarda satış həcminin 50%-nin yaxınına nəzarət edən şirkətlər var, deyə Natiq Cəfərli bildirib. O, Cavid Süleymanovun Azərbaycan bazarındakı pərakəndəçi Trendyoldakı qiymətlə rəqabət apara bilmir sözlərinə də münasibət bildirib. Dünyadan bir xəbər məmuru anlamır ki, onun işi vətəndaşın maraqlarını qormaqdır. Yəni, onlar sevinməlidirlər ki, rəqabət var. Onlayn satışla ənənəvi satışın rəqabətindən udan vətəndaşlar var. Amma yox, bu rəqabətli mühitdə maraqlı deyil. Əksinə, rəqabəti baltalamaqda maraqlıdır. Deməli, vətəndaşın marağını deyil, ölkədə molların sahiblərinin, onların fantastik icarə haqlarının, məmurlara bağlı iri yerli satış təmsilçilərinin maraqlarını qorumağa çalışır, deyə Natiq Cəfərli əlavə edib. Daha bir məsələ odur ki, Türkiyəyə qardaş, dost, strateji müttəfiq deyirlər, amma Türkiyə şirkətləri, məsələn, Rusiyada belə daha rahat işləyə bilirlər. Bu da kənardan çox qeyri-səmimi görünür. Həm də onlayn ticarət dünyada 20 ildir sürətlə inkişaf edir. Bu tək mal satmaq deyil, bu həm də infrastrukturdur, yeni iş yerlərdir. IT sektorunun inkişafı yeni bilikli kadrlar deməkdir. Hökumət isə belə düşünə bilmir, çünki sovetləşmiş məntiqlə yanaşırlar. Yaşları cavan olanlar da belədir, çünki sovetləşmə yaş məsələsi deyil, baş məsələsidir, deyə Natiq Cəfərli vurğulayıb. Qeyd edək ki, ötən gün Cavid Süleymanlı Trendyolun Azərbaycan xüsusilə Türkiyə istehsalı olan məhsulların satışı ilə bağlı haqsız rəqabət, rəqabət narahatlıqları yarana bilmə ehtimallarının olduğunu bildirib.
Milli Məclisin deputatı Afət Həsənova 50-lik təyinatı zamanı tibb müəssisələrində forma 88-in ödənişli olmasından şikayətlənib. Deputat parlamentin fevralın 24-də keçirilən plenar iclasında çıxışı zamanı bildirib ki, 50-liyin qiymətləndirilməsi ilə bağlı bir sıra şikayətlər var. Deputatın sözlərinə görə 50-lik təyinatında verilən imtinalarda əsas səbəblərdən biri tibb müəssisələri tərəfindən göndərilən forma 88-in düzgün doldurulmaması ilə bağlıdır. Son vaxtlar narazılıqlar siyasətində yenisi də əlavə olunub. Hazırda ödənişli əsaslarla göstərilən tibbi xidmətlərin siyahısı və tariflər təsdiq edilərkən forma 88 də ödənişli xidmət növlərinə daxil edilib. Xidmət haqqı da təxminən 41 manat təşkil edir. Mənə aydın olmayan məqamlardan biri də özəl sektordan heç də fərqlənməyən bu məbləğin hansı meyarlar əsasında və nələrə istinad edilərək müəyyənləşdirilməsidir. Həmçinin ödənişli tibbi xidmətlər siyahısında aztəminatlı ailələr hansı formada nəzərə alınıb? Bu da istər-istəməz haqlı narazılıqlara səbəb olur. Təklif edirəm ki, tibb xidmətlərindən ödənişsiz yararlanmaq hüququna malik olan şəxslərin siyahısına yenidən baxılsın, deyə deputat vurğuluyor. Baku Steel Company şirkətinin sabiq rəhbəri Rasim Məmmədovun barəsində olan hökmdən verilən apellyasiya şikayəti üzrə məhkəmə prosesi keçirilib. Bakı Apellyasiya Məhkəməsində hakim Habil Məmmədovun sədrliyi ilə keçirilən prosesdə müdafiə tərəfi vəsadət qaldıraraq məhkəmə protokolları ilə tanış olmaq üçün şərait yaradılmasını istəyib. Vəkillər məhkəmə istintaqı dövründə onlara protokollarla tanış olmaq fürsəti yaradılmadığını bildiriblər. Məhkəmə vəsadəti təmin edib və iş yenidən Bakı Ağır Cinayətlər Məhkəməsinə qaytarılıb. Qeyd edək ki, Rasim Məmmədov və vəkilləri apellyasiya şikayətində bəraət hökmünün çıxarılmasını istəyib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Rasim Məmmədov 14 il müddətinə azadlıqdan məhrum edilib. Hökmə əsasən Məmmədovun cinayət işi ilə bağlı üzərinə həbs qoyulan 70 milyon manatlıq əmlakının müsadirə olunması barədə qərar qəbul edilib. Azərbaycanın birinci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın tapşırığı ilə fevralın 6-sında Türkiyədə baş vermiş zəlzələ zamanı həyatını itirən azərbaycanlıların ailələrinə maddi yardım göstərilir. Çoxsaylı insan ölümünə səbəb olmuş faciə nəticəsində Adıyaman, Kahramanmaraş və Malatyada həyatını itirənlər arasında azərbaycanlılar da var. Həlak olmuş soydaşlarımızın ailələrinə dəstək məqsədi ilə hazırda Heydər Əliyev Fondu tərəfindən 10.000 manat məbləğində maddi yardım verilir. Türkiyənin İstanbul şəhərinin İstiqlal küçəsində törədilən terror aktının təşkilatçısı Halil Menç Suriyada zərərsizləşdirilib. Bu barədə Türkiyənin Milli Kəşfiyyat İdarəsindən bildirilib. Məlumata görə, xüsusi əməliyyat qrupu tərəfindən diqqətlə izlənilən Menci Kamışlıda həyata keçirilən uğurlu əməliyyatla zərərsizləşdiriblər. Qeyd edək ki, İstiqlal küçəsindəki terror aktı ilə bağlı aparılan istintaq çərçivəsində 25 nəfər həbs olunub. Xatırladaq ki, ötən ilin noyabrın 13-ü İstiqlal küçəsində terror aktı baş verib. Hadisə nəticəsində 6 nəfər həyatını itirib, 81 nəfər isə yaralanıb. Ukrayna prezidenti Vladimir Zelenski Rusiyanın geniş miqyaslı müharibəyə başlamasının il dönümündə Ukraynalılara müraciət edib. Bu barədə Union məlumat yayıb. Prezident 15 dəqiqəlik çıxışında Ukraynalıların məğlub olmadıqlarını və öz qələbələri üçün mübarizələrini davam etdirəcəklərini vurğulayıb. O, 2023-cü ilin Ukrayna üçün qələbə ilə olacağına əminliyini ifadə edib. Bir il əvvəl bugün saat 7 radələrində cəmi 67 saniyə davam edən qısa bəyanatla sizə müraciət etdim. 2022-ci ilin 24 fevral tarixi məhz belə başladı. Bu, həyatımızın ən uzun və yaxın tariximizin ən ağır günüdür, deyə o qeyd edib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, fevralın 25-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı gün ərzində əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin 24-dən 25-nə keçən gecə bəzi yerlərdə az çiskinli olacağı ehtimalı var. Arabir güclənən cənub küləyi əsəcək. Havanın temperaturu gecə 0-3, gündüz 5-8 dərəcə isti olacaq. Atmosfer təzyiqi 775 mm civə sütunundan 767 mm civə sütununa enəcək. Nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında əsasən hava yağmursuz keçəcək. Bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 7-11 dərəcə isti, dağlarda gecə 12-17 dərəcə şaxta, gündüz 3-8 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.